Va aleykum salam wa rahmatullahi wa barakatuh. Sual beladir. Qadınların təziyyə məclisinə getməsi icazəlidirmi? Yəni hüzün məclisinə getməsi icazəlidirmi? Deyə sual verilmişdir. Sualın cavabına gəldikdə. Alhamdulillahil-wahd. Wassalatu wassalamu ala man la nabiya ba'da amma ba'd. Əzizim Süleymanlar, ümumiyyətlə hələ qadınları bir tərəfə qoyaq. Kişilərin hüzün məclisi qurması nə qədər icazəlidir? Və yaxud da ki, hüzün məclisi nəyə deyilir? Bax bu çox əhəmilidir. Çünki bunun kökündə icazə vardır. Amma düşündüyümüz deyil. Düşündüyümüz bu məclislər deyil səbəb ona görə deyir ki, e, ola bilsin bəziləri e, bir dəlil gətirsin bir yerdən, amma ona aldanmaq lazım deyil, dəyərlim müsəlmanlar, ehtiyatlı olmaq lazımdır. Situasiyanı düz anlamaq lazımdır, mövzunu, hadisələri düz dəyərləndirmək lazımdır. Yəni bu gün, bax bu günlərdə xalqımızın etdiyi hüzün mərasimləri, istər kişi, istər qadın Bütün bunların etdikləri dinə zidddir, qadağandır, hətta bəzən küfrdəndir. Bax, məsələ bu qədər vahimdir. Yəni kimsə bunu Allahın Resulü sallallahu alayhi və sallam da kimsə dünyasını dəyişəndə onun evinə getdi deyər bu cür sözləri Allahdan qorxub Resulullah'a iftira yağmasınlar. Çünki Resulullahın getməsi bunun getməsi kimi deyil. Onlar tamamilə fərqlidir. Yəni bu gün xalqımızın bir e, sevdiklərindən birisi dünyasını dəyişəndə qurduğu məclislər və toplanıntıları və etdiyi əməllərin əksəriyyəti küfrdəndir. Abdullah bin Carir radiyallahu anhu deyir. Təsəvvür edin bunu səhabə deyir. Kunnə nəddə

onun evində məclis qurup bir şeylər bişirib hazırlamaq hazırlayıb və toplanmaq deyir biz bunu niyah edə bilərdik. Niyahə yəni e, mərsiyə deyib ağlamaq. Yəni birisi dünyasını dəyişsə onun məclis sahibləri e, toplanı edərlərsə və bir şeylər hazırlayarlarsa yeməli bir şeylər O deyir ki, biz bunu niyahədən sayardık. Yəni sanki Allah'a qarşı çıxmaq, sanki isyan eləyirsən. Niyahə fəryad qopardıb ağlamağa deyillər. Yəni bu ondandır. Niyə bucür xüsusi hazırlanmalısan? Sahaba deyir biz məsələyə bucür baxırdıq. Ona görə də kimsə Rasulullahın dövründə harda isə bir şeylər olubsa, indi ona da toxunarıq. O bizim düşündüyümüz deyil. Dəyərli müsəlmanlar, bu məclislər nə kişi, nə qadın. Şəriətə uyğun deyil əsla. Hələ kişi üçün uyğun deyil. Biz hələ kişidən danışırıq. Qadının işi daha sərtdir, daha çətindir. Ümumiyyətlə, bugünkü düşündüyümüz tərzdə olan məclislərə gəldikdə isə qadın üçün 4 məzsəb imamının, İmam Əbu Hənifədən başqa 3 üç imamın üçü də bəziləri haram bəziləri makruh bilir. Belə məclisə getməyin qadınlar üçün. Çünki qadın kişi kimi deyil. Kişi yenə də küfrə düşməsə də, bəlkə bəlkə ən azı bidətə düşər. O məclis yeməyini yeyər, orada oturub çay çar, xurma yeyər. Və ya hətta ki e, bəzən yersiz sözlər danışsa, onda da lap küfrə də düşər. Heç ölməli adam deyil idi. E axır müsibətiniz olsun sözü axır müsibət ola bilərmi insanda müsibət körpünü keçəndən sonra bitir necə axır müsibətiniz olsun yəni bundan sonra başa heç nə gəlməsinmi elə bu özü bir bad duadır çünki demək istəyir ki elə sən öl bundan sonra ki bundan sonrakı müsibətləri görməyəsən yəni ola bilməz ki bir nəfərin qapısında müsibət olmasın yəni bunun bu dua da əbəs duadır deməli e, hətta kişilər belə bəzən küfrə, bəzən şirka və bəzən bidətə düşür. Bir sözlə o məclisdən xeyir gəlmir. Çünki bu gün qurulmuş o məclislər konkret, eee, dinə zərbə vuran dindarların ortaya çıxartdığı bir bidətdən deyil. Ona görə onun yaxşı tərəfi yoxdur. 4 e, məzsəb imamının 3-ü qadınları üzür mərasiminə getməsini Bağ dediyim kimi bəziləri haramdan bilir. İmam Malik çox ciddi. Buna hətta haram səviyyəsinə qaldırmışdır. Eee və İmam Əş-Şafi isə bunu makruhtan. İmam Əhməd də makruh bilir. Yəni qadına bəyan edilmir belə yerə getməsi. Buların da bəyənmədiyi nədir? Bax, deyim ki, makruh bilirsə makruh da haram deyil. Ola bilsin, onda getsin. Bu hələ İmam Şafei'nin dediyi idi. İmam Malikin dediyi idi. Onların dövründə qadın bu gün etdiklərini etməyib ha. Yəni qadınlar yığılıb e, fəryad qopartmaları, yəni o kişi öz həyat yoldaşını boşıyardı buna görə. Sən gedib xalqın evində sığırmısan, onun ürəyə gedib, həkim gəlib onun üzərinə xan başqa bir kişinin evində bu sən nə holdur? Yəni bir kişi öz ailəsini buna görə boşıyardı o dövrdə. Ciddi, buna holdursan, mə, sən məni insanların içində rəsuba yetirmisən. Hələ Allah, hələ Allaha burada isyan olunur, hələ onun o tərəfi eş danışılmır. Dəyərli müsəlmanlar, qadının bizim bu günləri qurulan məclislərə getməsi qətiyen icazəli deyil. Birdam əgər sünnəyə görə məclis olsa, sünnəyə görə məclis olsa, Nəzər ki, Ayşə rəziyallahu anha-dan da gəlir ki, Ayşə rəziyallahu anha deyir ki, e, bizim vaxtımızda əgər birisi dünyasını dəyişsə idi, e, ailədən olan qadınlar, ailədən olan qadınlar ora yığılardı. Qohum, əqrəba olan qadınlar ora yığılardı və sonra başsağlığı verdikdən sonra e, biz gedərdik ən yaxın ailə üzvü qadınlardan, yəni zövqcəsi, qızı, həyat yoldaşı, anası, bax bunlardan qalardılar. Biz gedərdik, yəni başsağlığı verib gedərdik. Əgər məclis o məclisdirsə. Bəli, bir insan dünyasını dəyişib, bir qadının da məsələn xalası uşağıdır və yaxud da ki qonşusudur, yaxın münasibəti olandır. Bildi ki onun evində üzül başı verib, əgər gedib ona təsəlli verdisə, Allah rəhmət etsin dedisə, Allah sənə sabir versin, səbirli ol. Daha bundan qabaq da kimlərin başına gəlib. Yəni bu iş Allahın qədəridir. Razılaşmaq lazımdır. Səs çıxartma, fəryad etmə. Və bu şəkildə bir-iki nəsihət edib evinə qayıdacaqsa bunu icazəli biliblər. Necə ki, Ləcənətud-Daimənün də, də elm adamları bu barədə fətva veriblər. Fətva da 7 drop 411. 7 drop 412. Salih fətvada deyilir. Əgər tam sünnəyə əməl olunacaqsa, qadın gedib baş sağlığı verib evinə gələ bilər. Amma oturub yeyib içməkdən əsla söhbət getmir. Əsla icazəli deyil. Oturub yeyib içmək əsla icazəli deyil. Belənsi olacaqsa, məclis də o şəkildədirsə qadın gələ bilər. Yox, o məclis cahil məclisidir. Qadınlar orada roza noha deyillər. Hətta belə olsa ora getməməlidir. Çünki getsə bu da küfrə düşər. Və yaxud da ki küfrü müşahidə, müşahidə edə bilər. Deməli dəyərli müsəlmanlar, qadın bu şəkildədir. Tam sünnəyə əməl olunacaq məclisdirsə ora gedə bilər, o da sünnəyə əməl edib gözəl şəkildə oradan qayıtması. Kişilər isə, kişilər də bəli bu şəkildə. Əgər bu cür sünnəyə əməl olunursa kişi də gedir, baş sağlığını verir. Zaten kişi gedir, dəfn mərasimində iştirak edir. Kişinin getməsi zəruridir. Vacibdir. Çünki meydi kim yumaladır, kim daşımalıdır, kim qəbri qazmalıdır. Yəni bura da bir kişiyə ehtiyac var. El oba yığılır və gedirlər, yuddular, kəfənləndilər, e, apardılar çinlərində və qəbrə qoydular. Üstünü bağladıqdan sonra Məzarın ətrafında çömvələb orada bir az dua etdikdən sonra artıq şəriət orada tamamlanmışdır. Həmen yerdən hər kəs evinə. Hər kəs evinə gedir. Və əgər sonra yenə ürəyindən keçsə, qardaşına gedib baş sağlığı verməsi üçün, daha doğrusu, da bir az təsəlli üçün istəsə, standart vaxtlarda deyil, məxsüsi vaxtlarda deyil axşam çağı gedib yemək vaxtı kimi və yaxud da belə deyil. Və ola bilərsin ki, zaten məsciddirsə, məscidə gəlirsə, məsciddə ona təsəlli kimi versin. Və yaxud da ki, ola bilsin ki, evində bir şey ehtiyac olsun. Bu şəkildə gedib maraqlansa ki, evdə nə lazımdır, nəyə ehtiyacın var. İndi ola bilər də 2-3 gün çölə bayıra çıxa bilməsin. Bəlkə evində bir şeyə ehtiyacı var, qonağım var bəlkə. Ola bilsin uzaqdan qonağı gəlib, o qonağa yemək vermək lazımdır. Onu qırağdan gətirmək lazımdır. Üzür sahibi evində xörək bişirməz. Bax bu cürə qonun qonşu e, məsafə ilə yardım edə bilərlər. Özdə danışmalydılar bir-birləri ilə. Eyni vaxtı bir neçə nəfər getməsin. Onu incitməsinlər. İki nəfər getdi, sonra birisi getdi. Bax beləcə bu məsələ tamamlanmalıdır. Bu şəriətə uyğun şəkli budur. Resulullah eee getdi Cəfərin ailəsinə dəyməyə, sahabələri ilə getdi dəyməyə. Rasulullah gedib cənazəni dəfn etmişdilər, cənazə namazını qılmışdılar və ondan sonra Cəfər ailəsinin ehtiyacı nədir deyə bir araya gəliblər və onun ailəsinin ehtiyacını ödəyib oradan qayıtmışdılar. Hətta demişdir ki, onun həyatında ocaq qalanmasın. Böyle yani Rasulullah sallallahu aleyhi ve sellemin bu cür adımını bugünkü üzül, hüzün merasimlerine benzetmeyerek ve bundan ona delil götürülmesin. Vel ilmu inda Allahi ta'ala ve ahiru da'vana enil hamdu lillahi rabbil alemin ve selamu aleykum ve rahmetullahi ve barakatuhu.